evi tərk etməzdən əvvəl evi ya da nə isə yandırmasın deyə qazı söndürüb söndürmədiyinizi 2 dəfə yoxlayırsınız. Düzdür? Bu tamamilə normaldır. Obsessiv kompulsiv pozuntu olan adam bütün bunları 3-cü, hətta 4-cü dəfə yoxlamağa ehtiyacı duyə bilər. Ya da tərk etməzdən əvvəl adət etdiyi digər işləri edir. Obsessiv kompulsiv pozuntu OKP, təşviş pozuntusunun bir növüdür. Bu növdə daim təkrarlanan, istəməyən və incidən fikirlər beyninizə soxulur obsessiv düşüncələrə sanki alüdə olursunuz. Bununla da sayrışan fikirlər adlanan hal meydana gəlir. Bu təşviş doğurur və bu cəhddə sayrışan fikirləri və təşvişi idarə etməyə çalışırsınız. Siz müəyyən davranışları ya da ritualları təkrarlamağa məcbur hiss edirsiniz. Obsessiv kompulsiv pozuntudakı bu iki komponent obsessiyalar və məcburiyyətdir. OKP olan şəxs üçün bu kimi düşüncələr və rituallar onun gündəlik həyatında və sosial həyatında ciddi sıxıntılar yarada bilər. Bu şəxslərdə sayrışan fikir və davranışların bir neçə geniş yarılmış növü vardır. Bunu da qeyd etmək vacibdir ki, sayrışan fikir və hərəkətlər eyni anda müşahidə olunur. Yəni təkçi sayrışan fikirlər və təkçi sayrışan davranışlar olmur. İlk növbədə kompulsiyalar OKP ilə müşahidə olunur və bu hal hər tərəf bakteriya və çirklə doldur düşüncəsi ilə meydana çıxır. Həmin şəxs bu bakteriya və çirkəb ilə mübarizə aparmaq üçün özünü və ətrafını təmizləməklə saatlarla vaxt sərf edə bilər. Kompozisiyona digər növə təkrarlamaqdır. Hər hansı bir ifadə və adı bir neçə dəfə təkrarlamaq, yaxud eyni hərəkəti təkrarlamaq. Bu kompozisiya ilə yanaşı belə bir inam mövcuddur ki, bunları təkrər etməsələr pis bir şey baş verəcək. Məsələn, otağa daxil olar­kən işığı bir neçə dəfə yandırıb söndürə bilərlər. Yoxlamaq isə digər növ kompozisiyadır. Xəstələr əmin olmaq üçün daimələri isə yoxluyorlar. Səbəbi isə özlərini ya da digərlərini incitmək qorxusundan qaynaqlanır nümunə, qapının bağlı olub olmadığını bir neçə dəfə yoxlamaq ya da qazanın bağlı olub olmadığını da var. Sıralamaq və ya əşyaları simmetrik vəziyyətdə qoymağa çalışmaq ya da onları mükəmməl görünüşdə olmasını təmin etmək də kompulsiyadır. Nümunə kimi kitabları rəfdə rənginə görə sıralamaqda ola bilər. Bu sıra ilə daim məşğul olur. Bu da onlarda narahatlığın azaldığını hiss etdirir. Nəhayət, zehni rituallar zəhlətökən fikirlərdən qurtulmaq ya da qorxunç gələn gələcək hadisələrdən qorunmaq üçün icra olunan adətlərdir. Onlarda pis düşüncə varsa, bunu aradan qaldırmaq üçün spesifik adəti yerinə yetirirlər. Əgər kimdə isə bu obsessiya və kompulsiyalar varsa, onlarda OKP ola bilər. Bunu müəyyən etmək üçün psixiki sağlamlıq mütəxəssisi Psixopatologiyaların diaqnostik və statistik məlumat kitabçasının 5-ci nəsrinə baxacaq. Obsessiya olması üçün iki kriteriya: təkrarlanan, narahatlıq və stressə səbəb olan zəhər tökən fikirlərin olmasıdır. İkincisi, xəstə bu fikirləri özündən uzaqlaşdırmağa çalışmışdır. Bundan əlavə, bunun kriteriya hesab olunması üçün obsesiyaya cavab kimi yerinə yetirilən nə isə sıralamaq ya da yoxlamaq, dua etmək ya da saymaq kimi təkrarlanan hadisələrin olmasıdır. İkincisi isə kompulsiyalar narahatlığı azaltmaq ya da daim artan stressin qarşısını almaq üçün edilir. Lakin şəxsdə OKP diaqnozunun qoyulması üçün həm obsesiyaların, həm də kompulsiyaların olması lazım deyil. Bunlardan birinin olması kifayət edir. Vəkin insanda bunlar niyə ola bilər? Hansı amillər insanda bunun yaranmasına səbəb ola bilər? Bildiyimiz odur ki, OKB ailədən gəlir. Səbəbi isə tamamilə ətraf mühitdən qaynaqlanmır. Əsasən bioloji amillərdən də təsirlənir. Dəqiq səbəbi isə məlum deyil. OKB əksər insanlarda uşaqlıq və yeniyetməlik illərindən başlayır. Çoxunda 20 yaşına qədər bu diaqnoz qoyulmuş olur. Təxminən 2 milyon Amerikalı bundan əziyyət çəkir. Kişilər və qadınlar arasında bərabər dərəcədə yaşanır. Bu diaqnoz qoyulan kimi psixoterapiya müalicəsi, xüsusilə də kognitiv davranış terapiyası yada hər ikisi aparılır. Effektiv olan kognitiv davranış terapiyası təsir və reaksiyanın qarşısını alınması terapiyasıdır. Bu terapiya ilə xəstə narahatlığa səbəb olan vəziyyətlərə məruz qoyulur ya da kompulsiyalarını yaşamğa səbəb olur. Bu təsirlə xəstədə kompulsiv ritualları aradan qaldırır və ritual olmadan obsessiyadan gələn narahatlığa aparır. Bu terapiya yalnız xəstə prosedurlara riayət etdiyi halda effektiv olur. Bəzi xəstələr bu müalicədən imtina edir, çünki narahatlıq yaşamaq istəmirlər. Digər tərəfdən, bəzi xəstələrə dərmanlar verilir. Sirətənin geri alan inhibitorlar və yə SRI müalicə alan xəstələrinin yarısında sağalmanın effektivliyi görünür. Effektiv olmasına baxmayaraq, bu müalicənin sonradan qalıcı təsirləri olur. Bu təsirlərində sonradan dərman ya da psixoterapiya ilə müalicəsi lazım olur. Belə ki bu metodlarla müalicə almış xəstələrdə həyat keyfiyyətinin yüksəldiyi müşahidə edilmişdir və əvvəlki normal rejiminə, təhsil, iş və münasibətlərinə rahatlıqla qayıda bilmişdilər.